iqlim hadisələri ilə bağlı Dumadakı çıxışı zamanı Jirinovski Azərbaycanlıların ünvanına işlətdiyi sözlərə görə cavab verəcək. Rusiyanın Liberal Demokrat Partiyasının lideri Vladimir Jirinovskinin Azərbaycanlı adında bir xalqın əslində mövcud olmadığı barədə bəyanatı bölgədə yaşayan Azərbaycanlıları qəzəbləndirib. Abbas Abbasovun rəhbərliyi etdiyi Rusiya Azərbaycanlıları Federal Milli Mədəni Muxtariyyatının Aqsaqqallar Şurası Jirinovski ilə münasibətləri məhkəmədə çözmək niyyətindədir. Rusiyada yaşayan Azərbaycanlılar Liberal Demokrat Partiyasının lideri Vladimir Jirinovskini məhkəməyə verəcək. Bunu Rusiya Azərbaycanlıları Federal Milli Mədəni Muxtariyyətinin Aqsaqqallar Şurasının sədri Abbas Abbasov bəyan edib. Qurumun rəsmi internet saytında açıqlama verən Aqsaqqallar Şurasının sədri bildirib ki, şura üzvləri öz həmyerlilərinin hüquqlarının müdafiəsi üçün mübarizə aparacaq. Şuranın üzvü Vaqif Adgözəlov aynı isə açıqlamasında deyib ki, Jirinovskinin çıxışında cinayət elementləri var və şura əlaqədar dövlət orqanlarına bu barədə tədbir görülməsi üçün müraciət edəcək. Biz susmuruq. Rusiya ərazisində 600 min Rusiya vətəndaşı olan etnik Azərbaycanlı yaşayır. Açıqlamaları ilə Jirinovski deyir ki, bütövlükdə Azərbaycan xalqının, həm də onun seçiciləri və Rusiya vətəndaşı olan öz vətəndaşlarının hüquqlarını pozub. Bunun üçün də biz Jirinovskinin çıxışı ilə bağlı Dövlət Dumasının Etika Komitəsinə müraciət edəcəyik və Rusiya Federasiyasının qanunvericiliyinə uyğun olaraq məhkəməyə verəcəyik. Hatırladaq ki, bir neçə gün əvvəl Jirinovski Dövlət Dumasında çıxışı zamanı Azərbaycanlılar və Ukraynalılardan danışıb. Azərbaycanlı adında bir xalqın əslində mövcud olmadığını deyib. Şura isə bəyan edir ki, Jirinovskinin dediyi fikirlər hər şeydən öncə Rusiya və orada məskunlaşan xalqlara qarşıdır. O, əsas məqsədi çoxmillətli Rusiyada xaos və ixtişaş yaratmaq olan təxribatçıdır.